يا دافع الخطوب، يا جابر المعطوف، يا من هو مندوبي، فعفوك مطلوبي. يا دافع الخطوب، يا جابر المعطوف، يا من هو مندوبي، فعفوك مطلوبي. بسم الله الرحمن الرحيم، وبه نستعين، إنه خير ناصر ومؤين، وصلى الله على سيدنا ونبينا محمد وآله الطاهرين. سلام عليكم ورحمة الله. Əziz izləyicilər, əgər yadınızda olsa, biz keçən dərsin sonunda ibadətdə olan tövhid haqqında qısa məlumat verdik və bugünkü dərsimizdə həmin mövzunun davamın barəsində bəhs edəcəyik. Keçən dərsdə işarə olundu ki, bütün müsəlmanların əqidəsinə və inancına əsasən yeganə varlıq ki, ibadətə layiqdir və gərək o ibadət olunsun və ondan başqa heç bir varlıq ibadətə layiq deyil, o yeganə varlıq olan Allah mütealdır və bu bütün müsəlmanların inancıdır. Bunda heç bir şək şübhə yoxdur. Və demək olar ki, Quran məntiqinə əsasən, Quranın buyruğuna əsasən, bütün peyğəmbərlərin əsas hədəflərindən biri də budur ki, insanları ibadətdə olan tövhidə dəvət etsin. Çünki bütün millətlərin, bütün insanların fitri olaraq qəlbilərində, vücudlarında ibadət etmək hissi vardır. Lakin kimə ibadət etməlidir və bu ibadət olunan birdir və yaxud da bir neçədir, bu barədə ixtilaflar var. Elə bu səbəbdən də Allah mütəal peyğəmbərləri göndərib və onlara əmr edib ki, bütün insanlara desinlər ki, yeganə varlığı ki, ibadətə layiqdir, o Allah mütealdır. Allah mütealdan başqasına ibadət etmək düzgün sayılmır və bu, bütün müsəlmanların inancıdır. Allah mütəal Nəhl surəsinin 36-cı ayəsində buyurur, وَلَقَدْ بَأَسْنَ ف۪ي كُلِّ اُمَّتٍ رَسُولًا عَنِ اَبُدُ اللّٰهِ وَجْدَنِبُ الطَّاغُدُ Biz bütün ümmətlərdən, hər bir ümmətdən bir peyğəmbər, bir rəsul göndərdik ki, insanlara desinlər ki, yalnız və yalnız Allaha ibadət edin və tağutdan, Allahdan qeyrisinə ibadət etməyin. Gündəlik qıldığımız namazın da şuarı, اِيَّاكَ نَعَبُدُ فَقَتْ Yalnız və yalnız sənə ibadət edirik. Bu, namaz qılan bütün müsəlmanlar bu cümləni deyir və bu da onların inancıdır ki, yalnız və yalnız Allaha ibadət olunmalıdır və Allaha da ibadət edirik. Elə bir müsəlman tapılmaz ki, bu məsələdə başqa bir müsəlmanlardan ixtilaf etsinlər. Lakin ümumdə məsələ ki, burada gərək bəhs olunsun ki, Vəhhabi məzhəbi də adətən bu cürə məsələlərə işgal edirlər. İbadətin, necə deyərlər, nümunələrində, yəni ibadət nədir, ibadətin həqiqəti nədən ibarətdir, burada ixtilaf var. Məsələn, Vəhhabilərin inancılığına əsasən, əgər bir nəfər peyğəmbərlərin ziyarətinə gedirsə, peyğəmbərlərə təbərrüc, təvəssül edirsə, bu bir növ ibadətdir və ibadətdə olan tövhiddə şərik qərar verməkdir. Yəni, əgər bir nəfər peyğəmbərin, necə deyərlər, məzarın ziyarət edirsə, peyğəmbərə təvəssül edirsə, bu həqiqətdə Allahdan başqasına ibadət etmişdir, bu da şirk hesab olunur. Bu, onların əqidəsidir. Bəs buna əsasən, bu, hətta vəhhabilər də, qeyri-vəhhabilər də və bütün müsəlmanlar bunu qəbul edirlər ki, ibadət yalnız və yalnız Allaha məxsusdur. Amma ibadətin həqiqəti nədir? Təbərrüc etmək, təvəssül etmək, ziyarətə gedmək. Aya, bunlar da ibadət hesab olunur, yoxsa hesab olunmur? Əgər bunlar ibadət hesab olunarsa, onda vəhhabilərin dediyi düz olar. Onlar deyirlər ki, Allahdan başqasına ibadət etmək olmaz və bunu bütün müsəlmanlar deyirlər. Biz bu dərsdə istəyirik, ibadətin həqiqəti barəsində danışaq. Əgər ibadətin həqiqəti biz üçün məlum olarsa, onda biz rahat deyə bilərik ki, nə ibadətdir, nə ibadət deyil. Təvəssül ibadət sayılmır, ondan sonra təbərrüc, ziyarət və bu kimi şeylərin heç biri ibadət hesab olunmur. Bəlkə bunlar xüsusi əməllərdir ki, bunun üçün Quranda və hədislərdə dəlillərimiz vardır.
Bəs bizim bugünkü bəhsimiz ibadətdə olan tövhidin mənasını başa düşdükdən sonra ibadətin həqiqətini açıqlamaqdır. Bəs tövhiddə, ibadətdə olan tövhidi hamı qəbul edir, hər bir müsəlman qəbul edir ki, ancaq və ancaq gərək insanlar Allaha ibadət etsin, yeganə varlıq heç ibadətə layiqdir, o Allah mütealdır. Amma ibadətin nə olmağını biz başa düşsək, onda bilərik ki, hansı şey ibadətdir, hansı şey ibadət deyil, hansı əməl ibadət hesab olunur, hansı əməl ibadət hesab olunmur. İbadətin həqiqətinə gəldiyi də. Baxın, bəzi lüğət alimləri ibadəti məna etdikdə buyururlar ki, ibadət ibarətdir başqa bir varlığın müqabilində təvazökarlıq göstərməkliyidən və yaxud da ki, özü hər hansı bir varlığın müqabilində kiçik tutmaq özü bir ibadət hesab olunur. Bu ibadətin lüğətdə mənası bəzilərinin fikrincə. Əlbəttə, mümkündür lüğətdə bu mənada gəlsin, amma görə həqiqətən Quran məntiqinə əsasən, Quranın buyurduqlarına əsasən təvazökarlıq etmək və başqasının müqabilində özü kiçik tutmaq bu, mütləq şəkildə ibadət hesab olunur, yoxsa ibadət hesab olunmur. Biz Qurana müraciət etdikdə görürük ki, Quran-ı Kərimdə Allah mütəal bəzi varlıqların qabağında təvazökarlıq etməyə əmr etmişdir. Və bizə əmr edib ki, filan bəzi varlıqların müqabilində özünüzü kiçik tutun, onların müqabilində təvazökarlıq edin. Əgər həqiqətən İbadətin mənası təvazökarlıqdır və yaxud da özü kiçik hesab etməkdir. Allah mütəala onda özü əmr edir ki, biz başqalarına nə edək? İbadət edək. Bəs Quran məntiqinə əsasən, başqasının müqabilində təvazökarlığı göstərmək, özü kiçik tutmaq bu ibadət hesab olunmur. Nümunə olaraq, İsra surəsinin 24-cü ayəsinə müraciət edək. Allah mütəala buyurur, Əmr edir həqiqətə, vəxfiz ləhumə cənahə zullu minər rəhmə və qur rəbbir həmhumə kəma rəbbəyani səğira. Allah mütəal ata-ananın müqabilində təvazökarlıq etməyə əmr edir. Allah mütəal özü buyurur ki, ata-ananın müqabilində necə deyil, təvazökarlıq göstərin, rəhmət qanadlarınızı onlara açın, necə ki, onlar siz uşaq olan vaxtında sizə mərhəmət göstərib, sizi necə deyərlər, tərbiyyət etdilər, Siz də onların müqabilində təvazökarlıq edin, onlar nə əmr etdi, onlara itaat edin. Baxın, Allah mütəal özü təvazökarlığa, onların müqabilində kiçilməyə əmr edir. Əgər bu mütləq kiçilmək, mütləq təvazökarlıq ibadət olsaydı, Allah mütəal buna əmr etməzdi. Bəs məlum olur ki, təvazökarlıq mütləq şəkildə ibadət hesab olunmur. Başqa bir ayədə, Bəqara surəsi 34-cü ayə və başqa ayələrdə də vardı. Allah mütəal mələikələrə əmr edir. Biz mələikələrə əmr etdik. Dedik ki, Adəmə səcdə edin. Onlar da səcdə etdilər illa iblis. İblisdən başqa bütün mələikələr səcdə etdi. Səcdə etməkli həqiqətdə necə təvazökarlığın nəhayət dərəcəsidir. Özlərini Adəm müqabilində həddindən artıq səcdə edib öz kiçik olmaqlığın onlara ona bildirdilər. Əgər özünü kiçik tutmaq, başqa bir varlığın müqabilində səcdə etmək mütləq şəkildə haram olsaydı, Allah buna əmir etməzdi, bir halda ki, əmridir. Həmçinin Allah mütəal Yusuf surəsində 100-cü ayədə və xərru ləhu sudcədə o zaman Yaqub Peyğəmbər qardaşları ilə gəldilər Həzrət Yusufin müqabilinə, onların hamısı Yusuf Peyğəmbərin müqabilində səcdəyə gedib öz təvazökarlıqlarını bildirdilər. Bu ayələrdən məlum olur ki, mütləq şəkildə təvazökarlıq etmək başqa bir varlığın müqabilində heç də ibadət hesab olunmur. Bunlar ibadət deyil, bunlar təvazökarlıqdır. Allah mütəal özü əmr edir. Yaqub Peyğəmbər ola-ola Yusuf Peyğəmbərin müqabilində görürsən ki, öz təvazökarlığın bildirir. Bəs məlum olur ki, bunların heç biri, necə deyərlər, mütləq şəkildə ibadət hesab olunmur. Bəs ibadət nədir? İbadət, bəli, təvazukarlıqdır, amma bir qeydi var. Əgər bir varlıq, bir mövcud başqa bir varlığın müqabilində təvazukarlıq edə və onun Allahlığın, onun üluhiyyətin, necə deyərlər, onun məbud olmasını qəbul edərək ona onun müqabilində təvazukarlıq edərsə, bu olur, necə deyərlər, ibadət. Bəs mütləq təvazukarlıq, tərəf müqabili,
necə deyərlər, təvazuşarlıq etdiyi varlığı Allah bilmədən əgər onun müqabilinə təvazuşarlıq edirsə, bu heç də ibadət hesab olunmur. İbadət o surətdə olar ki, mən, sən, başqa insanlar, başqa bir varlığın müqabilində təvazuşarlıq edirlər, əylirlər, öz kiçiklərini bildirirlər. Bu məqsədlə ki, həmin varlıq bizim Allahımızdır. Allahımız olduğu üçün, Rəbbimiz olduğu üçün onun müqabilində təvazukarlıq edirik. Bu surətdə ibadət sayılır. Bəs ibadət, təvazukarlıq bu etiqadla ki, təvazukarlıq etdiyimiz varlıq, onun müqabilində təvazukarlıq etdiyimiz varlıq Allahdır. Bu iki qeyd olandan sonra ibadət vücuda gəlir. Bəs bunu əsasən, əgər bir nəfər Peyğəmbərin ziyarətinə gedir və onu Peyğəmbər kimi qəbul edir, ona təvəssül edir və burcu bu Peyğəmbərdir, Allah deyil, Allahın, necə deyirlər, salih bəndəsidir, Allah yanında müqərrəb insanlardır və bunun Allah yanında məqamı vardır, onun üçün təbərrük edir, təvəssül edir. Bunların heç bir ibadət hesab olunmur. İbadət yalnız və yalnız o surətdədir ki, mən gedən bir varlığın müqabilində dayanam, onu özüm üçün Allah biləm, onun müqabilində təvazökarlıq edəm. Bu surətdə ibadət hesab olunur. Allah mütalicə Quranda bütpərəstləri məzəmmət edir. Nəyə görə məzəmmət edir? Onlar, necə deyərlər, rübubiyyətdə olan tövhiddə müşkilləri var idi. Onlar gedirdilər. Bütün qarşısında əyilirdilər, təvazökarlıq edirdilər, zəlilanı onun müqamilə dayanırdılar. Sanki bu, aləmdə müstəqil olaraq bir təsirə malikdir. Bu səbəbdən həqiqətdə onlar bütə ibadət edirdilər, günəşə ibadət edirdilər və yaxud da aya ibadət edirdilər. Bəs onların Allahlığın qəbul edib onun müqabilində zəlilanı dayandıqları üçün ona ibadət deyilirdi. Amma hal-hazırda bir müsəlman gedir Peyğəmbəri ziyarət edir, Allah övliyaların imamları ziyarət edir və qəbul edir ki, bu Allahın bəndəsidir, Allah deyil bu, heç bir müsəlman necə deyil, nə imamı, nə Peyğəmbəri Allah bilmir. Allahın gözəl bir bəndəsidir, Allah yanında böyük bir məqamı var, Allah onun hörmətini necə deyərlər, üstün tutur, bu baxımdan gedir ona təvəssül edir, bu vasitə olsun, bunun necə deyərlər, maddi və yaxud da mənəvi bir müşkili həll olsun. Bunların heç bir ibadət hesab olunmur. Biz Quran ayələrinə də müraciət etdikdə, görürükdə Allah mütəal çoxlu ayələrdə buyurur. Buyurur ki, Peyğəmbərlərin dilindəndir. Ya qəvmü, ubudullah ma ləkum min ilahin ğayru. Ey mənim qovmum, Peyğəmbərin dilindəndir. Allaha ibadət edin. Yalnız və yalnız Allaha ibadət edin. Nə üçün? Ma ləkum min ilahin ğayru. Çünki ondan başqa sizin tanrınız yoxdur. Ondan başqa sizin Allahınız yoxdur. Pəs ibadət Allah olduğu üçündür. Yəni, əgər bir varlıq başqa bir varlığın müqabilində dayanır, onun müqabilində zəlilanı dayanır, onun, necə deyərlər, ona təvazökarlığını bildirir, buna xatir ki, o Allahdır, aləmləri yaradandır, xaliqdir, bu baxımdan bəli ibadət hesab olunur. Amma bu qəsdlə, necə deyərlər, bu niyyətlə olmasa, bunların heç biri ibadət hesab olunmur. Diqqət yetirək, elə müşriklərin də işarə olunduğu kimi, Peyğəmbərin zamanında, bütpərəslərində əsas müşkilləri bu idi. Onlar da qəbul edirlər ki, bu dünyanı yaradan bir varlıqdır. Quranda ayə var, onlardan soruşsan, ya Peyğəmbər, bu dünyanı yeri göyü yaradan kimdir? Onlar deyərlər ki, Allahdır. Lakin rububiyyətdə olan tövhiddə müşkilləri olduğu üçün bu baxımdan görürdü ki, bəzən bütə, bəzən aya, bəzən günəşə sitayiş edirdilər. Allah mütəal buyur ki, vəttəğəzu min dunillahi alihə. Bunlar bütpərəslər Allahdan başqasını Allah özlərini seçmişdilər. Ləəlləhum yunsərun. Bəlkə bunlar ona kömək eləsinlər, yəni bütlər onlara kömək eləsinlər. Və diqqət edin, bunlar müstəqil olaraq köməyi bütdən aldıqları üçün və bütə müstəqil gözü ilə, Allah gözü ilə baxdıqları üçün Allah mütəal bunları məzəmmət edir. Və yaxud da başqa bir ayədə vəttəğzu min dunillahi alihədən liyakunu ləhum izza. Bunlar gedirdilər, bütlərin müqamı dayanırdılar. Sanki bütlər bunlara izzət verəcək. Və yaxud da Allah mütəal Quranda bu ya, İsa Peyğəmbərin dilindən və qaləl məsihü ya bəni İsra ubudullahə rəbbi və rəbbikum. Allaha ibadət, Allah ki, rəbbi və rəbbikum. Mənim və sizin Rəbbiniz olan Allaha. Bəs həqiqi Rəbb Allahdır, Allahdan başqa heç bir Rəbb yoxdur. Bəs buna əsasən, ibadətdə olan tövhidi baxmayaq ki, hər bir müsəlman qəbul edir. Lakin Vəhhabi bu zəlalətə uğrayan məzhəb və firqə
həqiqətən məzhəb də demək düzgündür, həqiqətən bunlara cərəyan deyilsə düzgün hesab olunar. Bunlar bəzi, necə deyərlər, məsələləri ibadət bilirlər və ibadət bildikləri üçün hər kim ona mürtəkib oldu, ona deyirlər müşrik. Bir halda ki, ibadətin mənası var. İbadət, necə deyərlər, o təvazökarlığıdır ki, bir varlığı müqabilində onun təvazökarlığıdır ki, həmin varlığı biz Allah gözü ilə baxaq, onu Allah kimi qəbul edək. Amma mütləq təvazökarlığı atanın müqabilində, müəllimin müqabilində, imamların, peyğəmbərlərin müqabilində olan təvazökarlığı bunların heç biri ibadət hesab olunmur. Bəlkə bunlar bir növ təvazökarlığıdır ki, Allah mütəalına əmr etmişdir. Bəs məlum olur ki, necə deyərlər, bu təbərrük, peyğəmbərlərin qəbrinə, ondan sonra onlara təvəssül etmək, onların ziyarətinə gedmək, ondan sonra və bunun kimi bəzi məsələlər ki, müsəlmanların əksəriyyəti bunu əmələ gətirirlər, bunların heç biri şirk deyil, ibadət deyil, Allahdan başqasına ibadət deyil. Bunlar bir növ təvazökarlığıdır ki, Allah mütəal özü buna əmr etmişdir. Və səlamu əleykum və rəhmətullahi və bərəkatuh. بحمدك يا إلهي بدأت قولي وجئتك خاضعا ربي فكن لي فإن لم تعف عن ذنبي فمن